Avropa Şurası Parlament Assambleyasının yaz sessiyası çərçivəsində ölkəmizin enerji potensialından danışılıb. Azərbaycanın təkcə regionda deyil, bütövlükdə Avropanın iqtisadi həyatında əhəmiyyətli yer tutduğu bildirilib. Ətraflı Qərbi Avropa üzrə təmsilçimiz Elzar Ağayev məlumat verir. Gürcüstan və Azərbaycan ölkəmizin müəllifi olduğu bütün enerji layihələrində uğurla əməkdaşlıq edir. Cənubi Qafqazın bu iki ölkəsinin qarşılıqlı hörmət əsasında qurulmuş tərəfdaşlığı Avropanın enerji təhlükəsizliyində mühüm yer tutur. Bu, Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasında bir daha təsdiq edildi. Azərbaycanın dayanıqlı iqtisadi inkişafı regionda iqtisadi rifahın qarantı olmaqla yanaşı, Avropanın enerji təminatında da mühüm rol oynayır. Gürcüstanın baş naziri Mamuka Baxtadze Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasındakı çıxışı zamanı ölkəsinin Azərbaycanla məhsuldar iqtisadi siyasi əlaqələrindən danışdı. Baş nazir bildirdi ki, iki ölkə arasında hər sahədə, xüsusilə də enerji tranzit sahəsində davamlı şaxələnən əməkdaşlıq mövcuddur. Azərbaycan və Gürcüstan strateji tərəfdaşlardır. Ölkələrimiz tarixi layihələri birgə reallaşdırıblar. Bakı-Tbilisi-Ceyhan neft boru kəməri, Cənub qaz dəhlizi kimi böyük enerji layihələri xüsusi əhəmiyyətə malikdir. Vacib birgə infrastruktur layihələrimiz hazırda da davam edir. Ancaq potensialımız daha böyükdür. Avropanın enerji təhlükəsizliyində daha böyük pay sahibi ola bilərik. Biz Azərbaycanla birlikdə iri layihələrdə iştirakımızdan çox məmnunuq. Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasının 3-cü günü çərçivəsində dözümsüzlük və düşmənçilik meyllərinə qarşı mübarizədə liderlərin rolu və məsuliyyəti mövzusu da gündəmə gətirildi. Müzakirələr zamanı vurğulandı ki, Ermənistanın siyasi rəhbərliyi sülhü və danışıqlar prosesini təbliğ etmək əvəzinə erməni gəncləri azərbaycanlılara qarşı nifrət aşılamaqla məşğuldur. Bu cür fəaliyyətlər təkcə Avropada yox, dünyada qəti şəkildə pislənilir. Görünür, bu formatda sülhə maneəçilik törətməklə Ermənistan rejimi Dağlıq Qarabağ və ətraf ərazilərdə törətdiyi cinayətləri bugünə qədər davam edən qeyri-qanuni fəaliyyətini ört-basdır etməyə çalışır. Həmin ərazilərdə insan hüquqlarının pozulması, dinc əhaliyə qarşı törədilən zorakılıq bu faktlara əlavə olaraq həmin ərazilərdə Ermənistan tərəfindən, Ermənistan şirkətləri və Ermənistan iş adamları tərəfindən qanunsuz iqtisadiyyat fəaliyyəti aparılmaqdadır və xüsusən də Azərbaycanın işğal olunmuş ərazilərində əlvan metal yataqlarının işlədilməsi və orada hasilat işlərin aparılması və 100 milyonlarla dollarla məbləğdə gəlirlərin əldə edilməsidir. Ermənistanın tarixi torpaqlarımızdakı iqtisadi cinayətləri sessiyanın qarşıdakı müzakirələrində də gündəmə gətiriləcək. Elzar Ağayev, Tural Məmmədov, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Strasburg, Fransa.